İcazə verin dostlar, bugün Xavər xanımda efirdə olacaq. Xavər xanımı da bilirsiniz, dünən dedim mən, təqib ediblər, hədə qorxu gəliblər. Salam Xavər xanım, buyurun biz efirdəyik. Salam Qurban müəllim, axşamınız xeyir olsun, hamınızı salamlayıram. Qurban müəllim, mən sırağa gün, yəni səsdə də atmışdım, qeyd eləmişdim, bazardan gəlirdim. Bir dənə qara Niva dayandı, dalımca gəldi, birinci gün gəldi, yolun yarısında qayıtdı. Mən bilmədim nə səbəb idi. İkinci dəfə gələndə mənim qabamı kəsəndə fikirləşdim ki, deməli bu dünən yolda adamzad oldu deyə mənim qabamı kəsmədi. Yaxınlaşdım, dedi ki, xanım bir dəqiqə siz olar, dedim ki, olar. Biri şofir maşında oturmuşdu, bu birisi düşdü yandı, belə üzbəyüz məndən söhbət elədi. Mən bunu maskalı görəndə düzü ürəyimə çox şey gəldi, amma ağlıma gəlmədi ki, yəni bu mənə hədə qulağı gəlmək üçün gələr. Boylandım belə maşının içinə, dedim bəlkə maşında başqa adamlar da var. Boylandım, gördüm şofirdən başqa heç kim yoxdur, şofirdə qara açqıda, qara maskadaydı. Nivanın pəncərələri də qapqaraydı, amma bu oğlan düşən qapıdan şişə aşağı idi deyə şofiri gördüm, yəni içində gördüm ki, heç kim yox idi. Yaxınlaşdım, dedi ki, xanım, siz efirdə, dedim, buyur, nə idi? Dedi, siz efirdə çox şeylər danışırsınız. Yəni, mən bura sizi dayandırmaqda məqsədim odur ki, Hikmət Həsənovla İqbal Ağazadənin adını çəkməyin, başınız ağrıya. Bunu deyəndə özümdən çıxdım, heç bilmədim, yəni o məni öldürər, o mənə nə edər, o heç gözümün qabağına gəlmədi. Dedim, bir dəqiqə saxla, sənin anan, bacın, ailən, qeyrətin varsa, mənim qabağımı bugün niyə kəsib, mahədə qorxu gəlirsən. Dedi ki, xanım, mən bir kəlmə sözlü sağ dedim, dedim, sən birini dedim, mən beşini deyəcəm, get səni bura göndərən oğlana denən ki, Qurban müəllim, yəni burdan da efirdən yenə o həmin sözü, oğlana dediyim sözü yenə də deyirəm, o hər kim idisə, hər kimin adamı idisə, yəqin ki, səsini eşidirlər, bizi izləyirlər, o sözü yenə burada deyirəm, oğlana dediyim sözü, dedim, səni bura kim göndəribsə, kimin adamısansa, ged ona dinən axşam efirə çıxacam, yenə o sözü təsdiqləyəcəm. Mənim yoldaşımın kürəyinə patinka qoyan Hikmət Həsənov alçaq, bilmirəm İqbal orada olub, olmayıb, İqbalın da adını çəkməksə məqsədim odur ki, bu sözü or özünə dedim oğlana. Dedim ki, Hikmət mənim yoldaşımın kürəyinə patinka qoyub, necə ki bu işdə iştirak edib, o birisi öldü getdi, şəhid olan oğlan, güya şəhiddir. El arasında şəhid ola bilər, amma Babək ahirətdə şəhid deyil. Dedim o oğlu, bax belə də dedim, dedim yoldaşımın kürəyinə patinka qoyan Hikmət Həsənovun adını çəkmişəm, ölənə qədər də çəkəcəm. Nəsən ki, Babək Səmədliyə şəhid adı verdilər, 9 ölənə də bu adı verəndən sonra, qatil üzə çıxandan sonra mən səsimi kəsəcəm. Dedim, səni bura göndəriblər qadın üçünə, əgər sən məni bura öldürmək üçün, məni bura qorxu üçün gəlmişsənsə, qanım sağ halaldır, burada öldür. Amma vicdanın varsa, 3 arvadın anasının üstünə gəlmişsən, 9 gəlini başsız görüb bunun üstünə gəlmişsənsə, qeyrətin varsa, get buradan belərin fikirlər. Oğlan başını saldı, aşağıb Qurban müəllim, heç nə demədi. Belə qabağımda varzoqlan kimi dayanan oğlan cıngırın çıxasmadı. Bircə dənə maşına minəndə, mən çox şeylər dedim, əsəbləşdim, özümdən çıxdım. Dedim, get o həmin adama, dedim ki, axşam yenə təsdiqləyəcək sözümü. Hə, burasında dedim ki, İqbalın adını təhməkdə məqsədim odur ki, bilmirəm, mənim yoldaşım öləndə İqbal orada olub, olmuyub. Amma İqbal Ağazadə ki, burada etiraf elədi ki, hə, ölənlərə şəhidlik verilsin, bir də təzminat verilsin, amma öldürənlərin üstünü açmasınlar da, belə çıxdı sözlərindən. Ay, İqbal Ağazadə, yenə deyirəm, ay, Hikmət alçaq, sən bu qadınları başsız qoyanda, o oğlanları öldürəndə, sən fikirləşmirdin mi ki, bunun axırı var, çıxacaq üzə? Yəqin ki, bir qeyrətli xalqın biri, oğlanın biri çıxıb bunu açacaq.
eşsin, yenə deyirəm, yenə təsdiqləyirəm. Qurban müəllim, bu şeydən sonra mən bunu qoluma, qoşuya, qohuma, hamıya demişəm. Hamı bana deyir ki, sən niyə deyirsən, tərtərin falan yerində olan. İki qızım var, nəsə eləyərlər, səni başına, nə bilim, torba salıb apararlar. Yəni, mən yoldaşım öldürdülər. Torba gör olmuş, babək mənlə görüşəndə bir neçə gəlinə dedi. Deyir ki, həyat davam edir, dedin ailə qurur. İndi bugün babək Səmətlinin arvadı eşitirsə, getsin ailə qursun. Getsin ailə qursun. Görüm, qura bilirmi o bizə gördüyü məsləhəti? Sabah oruçluq günüdür. Bu gecə... Nə? Oruçluq bugündən gelibdir kızım. Bugün oruçluğun birinci günüdür. Dünən niyyət akşamıydı. Ay, onu demək istəyirəm. Niyyət akşamıydı? Mən gecə saat 12-də qurban mənim. Çıxdım çölə, əlimi açdım göyə. Nə babək bizə arzulamışsa dedim, ay Allah, görk elədim babəkə. Bugün biz ailə qurmamışıq, amma babəkin ailəsi eşidirsə, getsin ailə qursun. Bizim başımıza gələn onun da başına gəldi. İndi bu oruçluğun birinci axşamı, dünən niyyət gecəsi axşamı, hikmətə səslənmişəm, hikmətin ailəsi də mənim kimi qalsın. Balaları ondan bundan kömək istəsin, yardım istəsin. Bax, belə eladət, belə ölüm hamı üçündür qurban müəllim. Nətən deyim, belə adətlə ölməsin, ha, elçin kimi, səxavət kimi. Nə bilim, o biri ölənlər kimi ölsün, görsünlər nə deməkdir, helə baxsınlar. Qızım, bir dəqiqə... Burada məni kim... Bir dəqiqə, Xəbər xanım, siz dünənki hadisə ilə bağlı Tərtər rayon prokurorluğuna ərzə ilə müraciət elədinizmi ki, mən naməlum adam qabağımı kəsib, hədə qorxu gəlir? Qurban müəllim, mən heç kəsə müraciət eləməmişəm, eləmək də fikrim yoxdur, qoy niyəsini də deyim. O vaxtı mənim yoldaşım təz öləndə biz qaynənəmlə getdik müstəqimin qəbuluna ki, 7-dən sonraydı. Mənim oğlum niyə ölüb, mənim ailəm niyə ölüb. Mən həqiqətən çox vəziyyətdəydim, ondan iş də istədim, yoldaşımın ölməyini də istədik. Tərtərin, belə deyək də, müstəqim müəllimi orada bizə dedi ki, mənə dedi ki, nəyə gəlmişəm bura, nəyə gəlmişəm? Dedi ki, mənim yoldaşım niyə ölüb, səbəbini bilmək istəyirəm. Qaynənəm dedi ki, oğlum niyə ölüb? Dedi ki, sən oğlunun ölməyini ifşa etdirərəm. Kasetləri var, videoları var. Qaynənəmin də biraz elə danışıq qabiliyyəti yoxdur. Mən belə qolundan bastım ki, sən sakitdir, bu sözü mənə versin. Qaynənəm ana kimi anadır, yanır. Amma mən iki uşaqdan bambaşqa cür yanırdım. Bir böyründə prokuror oturmuşdu müstəqimin, bir böyründə Tətərin rəisi oturmuşdu. Bu mehman ailəsində də bizi səhv saldı, dedi, sən Tərtərə gəlin gəlin, və Cəmiliyə, mehman da Cəmiliyə, yəni o söhbətə qarışmaq istəmirəm, nəyəsə bizi qarışdırdı. Orada mənə dedi ki, sən nəyə gəlmirsən bura, sən yoldaşın xaindir. Sonra getdik, Tətərin prokuroru Şıxəli müəllim vardı, rəhmətə getdi, onun qəbuluna getdi, rəisin qəbuluna getdi ki, niyə ölüb, Tətər ölüb. Bax, bizim Tətərin rəisi, Varda xala adı yadından çıxıb həmin vaxtı nə idi? Otdu kreslo da, dedi ki, sən bilmirsən ailən niyə ölüb, vaxtı gələndə biləsən, belə kreslo da fırrana fırrana. Ona görə də mən bugün gedib heç kəsənə müraciət eləmirəm, qurban müəllim. Bir cana boşdu deyiləm, oğlana da dedim. Yəni, mən bugün üzr istəyirəm hamıda. Nə ailə quraq deyiləm, nə seriyyəsi deyiləm. Onsuz da mənə olan olub bədbaxt olmuşam. İki balam var, anama, atama da demişəm. Yəni, başımın bir oyun açarlarsa, öldürərlərsə, yəni, mənim başıma heç kim oynatama, zambaşı məni öldürə bilər. Qoy səxavətin yolunda məni öldürsünlər. Bilim ki, yoldaşımın qanını aldım, öldürdülər. Mənə də belə öldürdülər. Mən heç kəsə müraciət eləməyəcəm. Əgər bunu prokuror, qurban müəllim, rəis, bizim sözümüzü başçı deyirdisə də, bugün bizim yoldaşımıza nəsə bir bəraət, nəsə bir şəhidlik, nəsə bir ailəsindən maraqlanardı. Gedib deyəcəm, nə bilim, mən nə bilim kim idi. Mən sənin dalına düşmür amma, yəni mən bilirəm bunu müstəqib də deyəcək prokurordur. Sabah gedim deyim, gör o sözü deyir madim, yəni bunu deyəsidir. Ona görə də bıraxıram Allahın ətəyinə. Dalıma kim düşsə, qabağımı kim kəssə, deyəcək bir cana boşlayan, öldür məni, duxun çatısı öldür. Öldürdüyünü öldürüb, indi bugün qadının üstünə,
Qadın üstə gəlməyi, ay mənim qabağımı kəsən şərəfsiz. Qeyrətin varsa, namusun varsa, anan bacın varsa, Azərbaycan oğlusansa, get hikmətdən tələb elə. Xanlar Vəliyevə denən ki, bu 9 dənə hərbiçini niyə belə öldürdün? Bax bunu denən, mən qadınam, mən dişimdə də bu saç yıxılaram. Mənim üstümə gəlməklə nə qarasan? Sən deyəsən, mən deyəcəm, de. Qızım, maşının nömrəsini götürdün mü Nivan? Qurban məlim, mən bir dənə səhliyonda aldım ki, telefon cibimdə idi. Mən o özümdən çıxdım. Birdən o oğlan maşına minəndə tez əlimi attım telefona. Baxdım ki, çəkiləsi deyil də, xeylaq aralaşdı, çəkə bilmədim. Bir dənə səhliyonda elədim, danışmamış gərək onun nömrəsini götürək. Bax, səhli yox, el götürəm mən. Harada oldu bu hadisə? Qurban müəllim, burada bazarın qabağında market var, Vada Xalazad bilir, almaz var. Almazın qabağından gəldi, mən şəhərə tərəf yaşayacağım, yəni belə küçə var orada. Oradan birinci dəfə gəldi, yolun yarısında svetofor var. Svetofora qədər dalınca gəldi, sonra qayıtdı birinci günü. Tərtər şəhərin mərkəzində olub, rayon mərkəzində, Tərtər rayonun mərkəzində. Bəli, düz mərkəzdə. Yolda da, yəni ikinci günü fikirləşdim ki, bu mənim qabağımı birinci gün niyə kəsməyib? Yolda adamlar zat var idi, amma ikinci gün yolda bir dənə xarici ağ maşın var idi. O maşın gedəndən sonra bu qara meyvə dayandı. Orada svetofor var, svetofordan 2-3 metr bizim evə tərəf, küçəyə tərəf orada dayandı xanım, bir dəqiqə siz olar, elə ondan sonra da sözlərini dedi. Yəni, yenə deyirəm, mən sabah vaxt gedəcəm müstəqimin də yanına, prokurorun da, rəisin də. Gedim deyim, görün sabah deyəcək, mən nə bilim, mən nə bilim. Yox, belə eləyək, mənə qulaq asın. O, sizin getdiyiniz yolda, yolun kənarında olan ofislərdə, dövlət idarələrində, sonra nəqliyyatı izləmək üçün kameralar var, yoxsa yox? Nəzarət kameraları var o yollarda? Məlum, ora küçədi, yox, ora küçədi, orada heç nə də yoxdur. Yəni, olsa mən onu günü sabah maraqlanaram. Orada, yəni, evlərin darvazalarıdır da, həyət evləridir. Heç nə yoxdur. Mənə qulaq as, qızım, mənə qulaq asın. Ümumiyyətlə, Tərtərin mərkəzində, Tərtər rayonun mərkəzində, ümumiyyətlə, kameralar var, yoxsa yox? Qurban müəllim, var. Tərtərin mərkəzində var, amma mən bir dənə sizə bir şey deyim də, yəni öz fikrimi deyirəm, anlaşdırıram, bilmirəm, ola bilər, orada marketdə zatda, o marketin qabağından keçibsə, hə, düşüb. Amma orada iki dənə yol var, orada o iki yolla gəlirsə, o düşə bilməz o kameraya. Çünki biri, Vada xala bilir, Banisə tərəfin yolu, biri Ges yolu. Ona görə o yolda heç nə yoxdur. Amma bazarın qabağından gəlirsə, hə, düşüb. Qızım, deməli, mən bir hüquqşünas kimi deyirəm, diqqətlə qulaq asın. Ayın nesəsində olub bu hadisə, dünən, ayın 12-sində? Hə, dünən, sırağa gündə gəlmişdi, amma dünən, hə. Dünən, ayın 12-sində olub bu hadisə. Deməli, o qara niva göydən düşmür bura. Sizin olduğunuz küçüyə gəlib çıxana qədər o mütləq və mütləq Tərtər rayon mərkəzindən keçib gəlir ora. Gedəndə də, gələndə də mütləq o kameraların birinin mütləq düşüb o. Ona görə də Tərtər rayon polis idarəsinin rəisi dərhal kameralara baxış keçirilməlidir. Qara rəngli Niva ən qədər deyil deyəsiniz ki, min dənə sıfat bilmək olmaz hansıdır. Amma həmin gün küçədə olan, görsənən kameralara düşən bütün Nivalar yığılmalıdır və orada tanımaya təqdim olunmalıdır. Xabər xanım həmin adamları ən azı boybuxundan və səsindən 100% tanıyacaq. Görmək lazım deyil, ilə arxanın çevə adam danışsın, səsindən tanıyacaqsınız ki, bu odur deyil. Ona görə də mən qızım, sizdən çox xahiş edirəm. Mən ona görə müraciət eləmirəm ki, mənə belə cavab verəcəklər deməyiniz yanlışdır. Təbii ki, mən də bilirəm ki, ölkədə qayda qanun yoxdur. Adamların şikayətlərinə baxılmır, bu dövlət siyasətdə Azərbaycanda, amma birinci növbədə Avropa Məhkəməsində bu iş aparmaq üçün, ikinci isə gələcək nəsillər üçün və gələcəyimiz üçün, öz gələcəyimiz üçün indidən bu yazılmalıdır ki, biz sabah bunların qabağına qoyaq ki, budur, bax,
Xavər xanım sizə vaxtında şikayət eləmişdi, niyə baxmamısınız? Siz niyə vəzifənizi icra eləməmisiniz? Niyə səhlənkarlıq eləmisiniz? Niyə hərəkətsizliklə cinayət törətmisiniz? Ona görə də mən sizdən çox xahiş edirəm. Və ilk növbədə burada mən müraciət edirəm Tərtərin müəllimlərinə. Tərtər rayonu şəhər mərkəzində yaşayan müəllimlərə, əgər orada müəllim varsa, müraciət edirəm özünü ziyarı sayan adamlara, əgər Tərtər rayonunda ziyarı varsa. Müraciət edirəm mən Tərtərin kişilərinə, əgər Tərtərdə özünü kişi sayan varsa. Dərhal bu qızımızın başına gələnlərə görə axtarın, tapın, gedin polisə, tələb edin ki, bu qızın namusu bizim rayonun namusu, bizim namusumuzdur. Ona uzanan əl mənim qızıma, anama, bazıma uzanıbdır. Ona uzanan dil mənim nəslimə, mənim namusuma uzanıbdır. Təziri tələb edirsiniz, polis rəisi, mən dediyim kimi kameralara baxış etsinirlər, o niva tapılır, müəyyənləşə saxlanılır. O ki qaldı, o adamın İqbal Ağazadə ilə hikmətin adını bir də səhməyinə, mən hesab edirəm ki, onlar iz itirmək üçün, da İqbal açıq şəkildə cinayətkərləri müdafiə edib deyə, onlar da fürsətdən istifadə edib, İqbalın da adını hallandırırlar. Mən inanmıram ki, İqbal onlara adam göndərək kiməsə deyə, boş şeydir. Amma Hikmət Həsənovun, bundan öncə Həsən Vətənlər şəxsən Mir Mahmud Miraloğluna xəbər göndərməsi, Mir Mahmud bəy bu barədə gördünüz də dünənləri debatda İqbal Ağazadənin üzünə dedi ki, mənə xəbər göndərmək ki, mənim adımı niyə çəkirsən? Onu göstərir ki, Hikmət Həsənov belə hərəkətlərə meyillidir. Adamlara xox gəlsin, mənim adımı çəkmə, nəm neynəmə, qorxusun. Çünki adam başdan ayağa qan içindədir, başdan ayağa cinayət içindədir və çox tezliklə cəzalanacağını bilir. Özünü qorumaq üçün min yola baş vura bilər. Ona görə də mən burada müraciət edirəm Tərtərlilərə. Tərtərdə kişi varsa, özünü kişi sayan varsa, təbii ki, minlərin kişi var orada. Orada özünü müəllim sayan varsa, müəllimlər də var. Ziyalı sayan varsa, ziyalı da var. Mütləq sabah xahiş edirəm, gedirsiniz polis idarəsinə, hamını tələb edirsiniz ki, bu qız bizim qızımızdır, ər ölübdür, amma o elin qızıdır. Onun həyat yoldaşı vətənin müdafiəsində həlak olub, onu biləsiniz. O şəhiddir. Şəhid qadınına qarşı, şəhid ailəsindən qarşı törədilən bu əmələ Tərtər cəmaatı gərək müdaxilə edir. Ona görə mən xahiş edirəm qızım. Öncə özünüz də ərizə yazın mütləq, baş verən hadisələrlə bağlı. Rəsmi siz salın, poçtdan gecək etməyin polisə. Atın, poçtdan onu geçsin. Surətini saxlayın özünüzə. Gedin poçta, xəbərnamə ilə göndərin, sifarişli məhdud edirlər ona. Onun qədini saxlayın, o mənə lazım olacaq bir gün. Çox xahiş edirəm. Oldu mu? Darıxmayın. O hərəkət edənlə gec tez cəzalarını alacaq, bu belə qalmayacaq. Xəbər xanım, sizinlə də bağlı. Sənə söz deyirəm. Buyurun, buyurun. Buyurun qızım, buyurun. Bəğvaldə xala sizə ifadə verib, müsahibə verib, ona baxdım. Mən başa düşə bilmirəm. Nətər yəni bu Türkiyə bizim səsimizi eşitdi. Azərbaycanın prezidenti xanımı eşitmədi. Bizim Tərtərdə, qurban müəllim, deputatımız var, deputata səs vermişik. Hanı bizim deputatımız? Ona səslənirəm buradan. Hanı bizim deputatımız? Hanı bizim səs vermişik? Və hanı çıxıb ortaya bugün demir, bu nə məsələdir? Türkiyə bizdən müsahibə götürür. Bizim yaşadığımız ölkə bizdən xəbəri yoxdur. Bunu biz, mən başa düşə bilmirəm. Nətər yəni, bunu Türkiyənin müsahibəsinə bizə başa düşdü. Bizim prezident, bizim Mehriban xanım bizi başa düşmədi. Bizim səsimizi eşitmədi. 4 ildir biz çığırırıq. Nətər yəni? Valla mən bugün Vardaxaliyada deyirəm. Deyirəm, imkanımız olsaydı, bizi bıraxsaydılar, gedərdik Ərdoğanın qəbuluna. Valla mən gedərdim. Deyərdim, burada baxan yoxdur. Qurban müəllim, yenə deyirəm, madiyə siz gedin şöyədiyə, sabah gedəcəm. Görək, kimi tapıb ortaya çıxardacaqlar. Burada hökumət yoxdur. Bizi öldürüb, pulla da üstümüzü bastırırlar. Yoxdur burada. Qayda, qanun yoxdur. Mənim qızlarım, qurban müəllim, gəlib o gün mən dünəndən demişəm, uşaq büyük hazırlığa getmiş.
Deyir biz qorxuruq çıxıb orada elə danışma. Bizi gəlib aparacaqlar. Biz atam gördün nə tərəf apardılar. Yəni yersiz ölkədə yaşayırıq da biz. Mən valla üzümü tuturam yenə deyirəm. İlham, prezidentimiz İlhama, Mehriban xanıma. Türkiyə bizim səs eşidir. Bizə səsimizə səs verir. Bizə səs verir görək bizim qabağımızı kəsən. Bizim ailəmizi öldürən, bizim balamızı yetim qoyan kimdir biz də çəkmək qırağa tutaq. Və belə şey olar. Ay deputat, sana ses vermişim. Haradasan çıx gör sənin milletinə sabah 5 yıl tamam olanda gəlir mənə deyirsən ki qol çək. Milleti yıldır idarənin meytənin qabana dedim mənə ses verin. Bugün çıx ortaya da bizə kömək dur çıx ortaya biz deputat kimi denen milletim ölür. Nədir bu? Bəs kime deyik biz bunu? Gör biz nə də ölkədə yaşayırıqsa tərtərdən durub Türkiyəyə müraciət edirik. Azərbaycandan durub Türkiyəyə müraciət edirik. Valla bəlkə də paşılayan bizi başa düşərdi. Amma bizim ölkədə yaşadığımız prezident xanımı bizi başa düşmədi. Paşılayan paşılayanlığından müharibəni dayandırdı ki ala torpağı verim. Və bizim prezidentimiz bizim xanım Ardadır. Və bizə gülürlər ki siz İlham Əliyev eşitmir bunu siz. Erdoğan'a şey, müsahibə versiniz, yalvarırıq. Valide xalanın 60 yaşı var, yalvarırıq ki Erdoğan bizə kömək dur. Ben bizim İlham Əliyev hanım, Mehriban xanım hanım. Erdoğan'a biz eləyəyik. O da bizim vətəndir, qardaşımız, ölkəmiz, qanımız, canımız. Amma bəs bizim prezidenti hardadır ki biz Erdoğan'a yalvarırıq? Bəs kimlə bu nətər ölkədə? Hani deputat, hani prezident, hani xanımı, hani kimlə? Kimden yardım? Deyək ki buradan durup kaçırıp Türkiye'ye, Avrupa'ya. Bu hanı kime deyək? Hala üstelik de senin kabağını kesip Azerbaycan'ın gayretsiz oğlanları kabağını kesip deyir ki sen İlham'ın hikmeti ne bileyim o biz İqbal'ın adını çekme. Hala yaşadığımız ölçüye bak, dövlete bak. Ay gayretsiz çıx denen ki ay hikmet analar başlar terör edir. Camatın başına ne oynarsın? Buradan üzümü tuturam yine derim deputatımıza. Sen avukatından çıkıp gelen 5 yıl sonra. 5 yıldan sonra gelen deyen mahkettir. Onun boğazının dersini üzerim ki benim yetimlerimin dalında durdu. Benim kabağımı kesir de eşidir de bu. Ona ben bir Azerbaycan kadını kimi derim ki benim kabağımı kesir de. Deputat kimi çık müraciət edin. Reisine desin, mazine desin. Niye ses vermede gelin? Şimdi çık kabağa denen ki hanımın şehidin ahaletin kabağını kesinler. Buradan Erdoğan'a dediğime sana derim çık. Yine derim. Mehriban hanımla İlham Əliyev'le bir de deputatdan istedim. Benim sesime ses versin görək. Kimdir bu şehitlerin ailesinin kabağını kesen? Kimdir hədə qorxu gələn? Bir cana boşluyam son nəfəsinə qədər o alçağa dedim. Dedim alçaq bir də gələsin öldürərsən amma bu yoldan keçməyəcəm. Xanların da İlhamın da hikmətində görbə gör olmuş Babəkin də. Ar ailəsi məni kimi qalsın elə qaldı. Hamısının adını son nəfəsinə kimi çəkəcəm. Hara çağırsalar, hara desələr gedəcəm. Bir cana boşluyam. Amma mənim ailəmin əli qolu bağlı öldürdülər. Onu Allah götürməz bu işdən keçməyəcəm. Hara qədər desə gedəcəm, qurban müəllim. Qızım, mən icazə verim, bir də səbirli olun, xahiş edirəm. Mən buradan müraciət edirəm şəxsən tərtərlilərə. Bayaq dedim, tərtərdə kifayət qədər ziyalı var. Tərtərdə kifayət qədər ləyəqəti kişi var. Qardaş, bundan əvvəl məhliyə bir yada olan gələndə biz onun qabağını kisərdik ki, sən kimsə niyə gəlmirsən bura? Mütləq davadalar düşürdü. Burada düşürsünüz məni. Bu qiriyyət, bu namus, bu əxlaq Tərtərdə də var, Bakın kətlərində də var, Astrada da var, Barakəndə də var, Naxçıvanda hər yerdə var. Sabirabad hər yerdə. Mən də soruşuram Tərtərin kişilərindən. Anlamadım. Sizin qızınızın qabağını kəsirlər. Bir binamız gədənin biri. Hədə qorxu gəlir. Bu işinizi təsir edir. Tərtər cəmatı. Mən Tərtərin yerindəmi, bab müəllimləri. Mənim atam, mən gözüm açmışam. Mən kətdə belə görmüşəm bizim Cəhri kəndində, indi qəsəb olub. İndi mənim kətlərim işdir, hamısı təsdiqləyə bilər.
kəndimizdə nə qədər dul qadın, yetim, yesir, sabası var idi. Hamısının əvəzindən mənim atam, rəhməti Cəlal müəllim, ərzə yazırdı, ona pensiya düzəl, buna pensiya düzəl, onu şikayət elə, bunu şikayət elə. Bütün kəndin dul qadınlarının, yetimlərinin adından mənim dədəm, Cəlal müəllim, Həsən müəllim, nə bilim, başqa müəllimlər işləyirdilər. Yəni, millətə sahib çıxmışdılar bunlar kişilər. Biz belə görmüşük. Mən belə baxıram, mən bu dəqiqə öz xalqıma onun sahiblərindən biri kimi baxıram. Ki bu mənim xalqımdır, bu mənimdir, mənim. Onu incitməyə heç imkan vermərəm. Bu hiss, bu duyğu sanki çox kişilərdə yoxdur, anlamadım mən. Tərtərdə anlamadım, bu əxlaq, bu baxış, bu davranış aradan qalxıb. Hər yoldan kişilər bir namus gedər, gəlib tərtəri qadınlarına, qızlarına sıtaşa bilər, qabağa gizə bilər, anlamadım mən. Siz gərək tərtər zamanı, o şayən yaymışdı ha, məyyən bir namus gedələr. Erməni gəlib tərtəri gəlindən yatıb sonra gedibdir. Erməni gəlib tərtəri toyunu yeyib içib. Onda siz gərək xalq rayon olaraq, məhz rayon olaraq. Qalxar dayağa ki, dəyərin görək. Bu nədir belə, bu cəmat dolanmışsınız, bu rayonu təhqir edirsiniz. Bu günləri yeni bir hadisə baş verib. Tərtərdə bu hadisə harda baş verirsə, mən o yerin cəmatına deyəcəyəm. Və sabah axşam da təhqir edəcəyəm. Bunu burada açıb qurağı eşidin, heç kim məndən inciməsin. Mənim dostlarım, bizim çox yaxın partiyamızın, gələcək partiyamızın üzvləri də mənə bəzə irad bildirirlər ki, kobud ifadə işlətmə, nə bilim, belə danışın, belə eləyin. Mən başa düşürəm, hamını hələ başa düşürəm. Heç kim istəmir ki, mən burada kobud ifadə işlədəm. Bizə yaraşmayan, yaşımıza, savadımıza, apadığımız işə yaraşmayan söz deyək, nə bilim, ifadə işlədək. Amma bəzi adamların gönünə, dərisinə işli keçirmək üçün, təhsil eləmək üçün başqa yol yoxdur ki. Bunu mən necə deyim? Buradan deyirəm, mədəni surətdə, çox hörmətli tərtər cəmaatı, tərtərin müəllimləri, ziyadıları, həkimləri və kişiləri sabah səhər saat 10-da gedirsiniz tərtər oyun polis idarəsinə, tələb edirsiniz ki, Xavər xanımın qarşısını kəsən o gədə oğlu gədə tapılsın və dərhal hədə qorxuya görə həbs olunsun. Onda olacaqdır millət. Yox, əgər bu sabah olmayacaqsa, sabah axşam mən burada məcburam ki, bütün tərtər cəmatın haqqında kobud ifadə işlərimizi təhqir eləyəm. Daha heç birinin haqqı olmayacaq ki, mənə irad bildirəsiniz ki, sən niyə bizə filan sözləri deyirsən? Çünki mən hesab edirəm ki, bir Azərbaycan kişisi kimi mənim vəzifəm yaşadığım yerdə başsız, sahibsiz qadınlara kömək çıxmaqdır. Arxa durmaqdır. Bu mənim müsəlman kimi kilik vəzifəmdir. Ramazanın bugün birinci günü tamamladıq. İndi Azərbaycan burada, İngiltərədə haradasa bir 40 dəqiqədən sonra iftar vaxtıdır. Yəqin ki, Azərbaycanda iftar açmışsınız. Allah qəbul eləsin oruçlarınızı. Namazlarınızı, dualarınızı Allah qəbul eləsin. Amma bir məmləkətdə bir şəhid qadının qarşısı kəsilib ona hədoğu gəlirsə, görəsən, bizim bu tutduğumuz oruçların, qıldığımız namazların, etdiyimiz duaların bir əhəmiyyəti varmı? Bu barədə düşünmək lazımdır. Mən güman edirəm ki, sabah mütləq bu barədə biz bir nəticə görməliyik tərtərdə. Bir müəllimlə kifayətdir ki, dursun, keçsin ora. Əgər olmayacaqsa, babam burada deyirəm, heç kimsə inciməsin. Mən çox kobud ifadələr işlədəcəm sabah. Tərtərin bütün müəllimləri haqqında, bütün ziyalılar haqqında, bütün cəmaat haqqında, bütün kişilər haqqında. Bu qadının, o şəhid qızıdır bu. Şəhid qadınıdır, Xavər şəhid xanımıdır. Onun iki dənə gün kimi balası şəhid qızlarıdır. Bu ailəyə sahib çıxmayan kişilərə kişi deyilməz. Nə deyirlər? Mən sabah deyəcəm onu.